31 oktyabr 2023-cü il İntiqam Valihoğlu'nun təqdimatında imedia xəbərə baxırsınız. Bir neçə vacib xəbərləri paylaşacağım. Pensiya və maaşlarla bağlı və bu videonu hər kəs paylaşsın. Ekranın sağındakı, bax burada, üstə gəl düyməsini vuraraq digər məlumatlarımızı da bu mövzularda izləyə bilərsiniz, dəyərli izləyicilər. Azərbaycanda gələn il minimum pensiya nə qədər olacaq? Bax bu məsələ açıqlanıb və bildirilir ki, minimum pensiyanın 280 manat olacağı gözlənilir. Hesablanma Palatasının 2024-cü ilin dövlət büdcəsi haqqında qanun layihəsində rəyində əksini tapıb. Qeyd edilib ki, ancaq bu il 280 manat minimum pensiya alanlar 2024-cü ilin yanvarın 1-dən indeksasiya ilə 280 manatdan çox pensiya alacaqlar. Xatırladaq ki, bu ildə minimum pensiya məbləği 280 manatdır. Digər bir vacib xəbər isə orta aylıq pensiya isə 500 manata yaxın olacaq. Reportun məlumatıdır və qeyd edilir ki, cari ilin birinci yarısında orta aylıq pensiya məbləğinin 16,9% artıma sahib olması, habelə ilin sonuna ölkə üzrə orta aylıq əmək haqqının artım tempinin 10,7% həddində proqnozlaşdırılması, növbəti ilin əvvəlində orta aylıq pensiya məbləğinin 492,3 manat, təxminən 500 manat həddi ətrafında olacağını göstərir və xatırladaq ki, 2023-cü ildə ölkə üzrə orta aylıq pensiya 435 manatdır və nəhayət minimum əmək haqqı ilə bağlı xəbəri diqqətinizə çatdırım. Gələn il minimum əmək haqqının 345 manat olması nəzərdə tutulur. Heç bir dəyişiklik demək olar ki, olmayacaq və bu il ölkədə minimum əmək haqqı 345 manat təşkil edir. Bu videonu paylaşın, insanların məlumatı olsun, bəzən qeyri-rəsmi və yaxud da başqa tərif olmuş məlumatları paylaşırlar və hər kəsin bilməsi üçün deməli, bu videonu paylaşırıq və buradakı üstə gəl düyməsinə toxunuruq. YouTube kanalından izləyirsinizsə bizi, kanalımıza abunə olun. Təşəkkür edirəm.